بسم الله الرحمن الرحیم ولله المشرق والمغرب المغرب اینما تولو فسمه بچه الله ان الله واسع اون علیم با آیده الله متعال هر یرده علماغنه ایزاه لیره نزولی که با آیه یازبلار qiblə dəyişiləndən sonra yahudular belənçi bir sual verdidər. Macər qiblə də dəyişə bilər. də Allahın qibləsi birdən olar. Bu bir şəhnin uzul. Bir şəhn nəzul bir rivayət də vardı ki, bilirsiniz bizim şəriət hökmülarımızdan biri müstəhəbbi namazları hər yerdə qılmaqdır. Müstəhəbbi namazlar da qibliyə tərəf şəttdəy, məcər ə Dayana san Dayananda qiblə. Vəli yer yer digə müstəhəb namaz qılsın qiblə şərtdə. Orda bəzilərin sualı oldu ki, məcər onlar çə insan qibləyə olmasa namaz qılsın. Bəzi riwayatlarda Cabirdən nəql elirlər ki, bir qrup müsəlmanlar çin muharibə meydanına getmişdilər, peyğəmbər göndərmişdi. Bunlar qaranlıq gecədə namaz istədirlər qılsınlar qibləni tapa bilmədilər. Hərəsi bir tərəfə qıldı. Günc çıxdı, səhər gördülər ki, qibləni düz qılmıblər. Burada ayə nazil oldu ki, namazınız düzdür. Bunun fiqhi qanunları vardı, e, xırdalıqları var, amma Quran təfsirində bu qədər e, ayələ şəhnə nuzul vardı. Ç Allahu mutal buru ç lillahi el məşriqə vel məğrib. Qibla bu içsiz bir tərəfə namaz qılın bu xatirədir ki, Vahid ula sözü ibadətdə, əməldə də təvhidi görsədəsüz, tac Allahlığa ibadəti görsədəsüz. Hamuz qəlbiz bir tərəfə gedə. Bu ayıb yoxdur, amma məcan baxımından belə dədir ki, Kəbədə Allahın məkanıdır, lakin başqa yer Allahın məkanıdır. Lilləhil məşriqə vel məqrib Məşriq, Məğrib hamısı Allahındır. Hamısı Allahın məxluqudur, hamısı Allah yaradıbdı. Qiblət Cəbbulub, Beytülmuqəddəs olubdu. Bu baxımdan də deyək ki, fəqət o Allahındır. Hər yer Allahındır. Məşriq və Məğrib Allahındır. Fa aynama tuvəllufəsəmə vətullah. Hara üz çevirsəs, oru Allah, orada Allah var. Fa semə orada vətullah, yəni Zotullah, Allah ordadır. Allah hər yerdədir. Allah belə deyir ki, "Faqat Cəbəddədir, faqat Beytül Müqəddəsdədir. Allah hər yerdədir." İnsan bu baxış olsa heç yerdə günah eləməz. Bu baxış olsa bu hökmülər içə Şəriətdə vardı. O ayrı fəlsəfələr daşır. Hamı bir tərəfə namaz qılsın. Bu xatirəçi vəhdət mənası olsun. Bu xatirəçi insanlar hamısı bir yerdə aməldə təvhidi görsətsinlər bu mənanadır. Və illə ayrı mantiqla baxsaq hər yer Allahındır. İnəllahi vasiun alim. Allah genişdir və biləndir. Sən hər yerdə ibadət eləsən Allah bilir, qaranlıqda da ibadət eləsən Allah bilir. Genişdir, yəni Allahu Taala məşriqdə onundur, məğribdə onundur. Tamam adam onundur, hər zəhət onundur. Bu cinayətdir bundan ki, Allahu Taala tamam varlıqlar, məxluqlar, tamam milç onunçudur. Davamında Allahu Taala buyurur ki, bəzilər gəldilər Allaha muttəqed oldular ki, Allahın uşağı var. Qalu ittəxəzəllahu veladan. Allah uşaq seçib özünə. Ittəxəzəllahu veladan qeyrəz lam yalid və lam yuləd. Lam yalid və lam yuləd yəni özü doğmaz, özü doğulma doğulmayıb və doğmaz. Özünün uşağı olmaz, valide olmaz. Amma özü özünə uşaq tuta İttəxə vəladan, yəni cədidə bir insanı, bir mələyi, bir cinni özünə uşaq tuta. Plusuz çih Yahudularda da, məsihiilərdə də və müşriq bütpərəstlərdə də bu, bu biləncə bir e, əqida var idi ki, əqida vardı çə, Allahın oğlu var, Allahın uşağı var. Allah özünə uşaq tutubdu. Bunu tənqid edəcək qalu ittəxəzəllah vəladan. Bular hər üç üstə deyir ki, Allah vəlad özünə ittəxəz alıbdı, uşaq özünə tutubdu. Subhanahu Allah paçdı, eybisizdir, nuksansızdır. Uşaq tutmaq məhdudiyyətdən gələr, uşaq tutmaq ehtiyacdan gələr, uşaq tutmaq insanın ömrünün azdığından deyələr və s. digərlə cəhətlərçi Allahda yoxdur. Subhanahu Allah nuksandan, eybidən çöməyə e, ehtiyac olmadan uzaqdır. Bəlləhu məfəssəvat. Hər nə alam var, yerdə var, göydə var, hamısı Allahındır kulun lahu ganetun Allah'ın de heş hamusa Allah'a xaze de hamış Allah'a e, itaatde Allah bedi'us semavat ve'l arz güləri və yeri bədi yaradandır özü də bədi bədi yaradan ona deyərlər ki e, nəqşsiz xəritəsiz yaradıbdı bir dərzi var bir xəritə ilə bir paltart içir Biri də naxşsız, xəritəsiz Allah bu aləmi xəritəsiz yaradıbdı. E, yoxdan yaradıbdı bu aləmi. Yox idi, sonra var olubdu. Və iza gaza amran və innamə yəqululəhu kun feykun. Vaxtı Allah bir işə hökm eləsə olsun, olmağında vasitiyə ehtiyacı yoxdur, olmağında bu şeyin ehtiyacı yoxdur başqasına. Kun desə feykun. Özə fə burada e, ibaranın qıssalığıdır. Elə konunla feyakun olar. Yəni Allahın iradəsi ilə alam yaranar. Bizdə vaxtı bir şey istirə düzəldiq, o özüdə maddə bizdən dəy, surət dəyişiruq. Amma Allah mutal vaxtı bir şey istirə yarasın, yaradan da e, iradəsi ilə yaradır. Deyil bura Allahı tanımayıblar. Allah şinaslıq eləsələr, Allahı tanısalar görərlər ki, Allah mutal bir varlıqdır ki, o ləmyət təxvələdən. Bu uşaq əksələməz. Uşağı əksələmək ehtiyazdan gələr, niyazdan gələr və subhanallah. Assalamualeykum və rahmetullah və bərəkət.